وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. Selamun Aleyküm. Aleyküm selam. Namaz kılır ağam. Birini duş yapı yarıma düştü. Ders namazım yok. Arkamda da kimler sabır. Nece işare ile. Nece çıkıran ki kızım. Namaz bozulmasın. Benim yerime kesin. Elhamdülillahi vahde ve salatu ve selamu. Alâ mellâ nebiyye vâd amme bâd. Ümumiyyətlə belə vəziyyətdə tutaq ki, cəmaat namazı gedirik. İmam birinci rükətdə və ya ikinci rükətdə fərqi yoxdur. Yadına düşdü ki, boynunda cənabət qüslü var. La belə misal çəkək. Və ya dastamaz almayıb. Belə vəziyyətdə nə inir imam? İmam çıxır. İmam çıxır. Arxada dayananlardan biri imamı yaxın. Keçir qabağı namazı davam edir. Əgər cəmaat təzə olsa, elə yerdəsən ki, başa düşmüzəyirlər. Nə oldu imam durdan birdən getdi. Hətta qısa bir sözlərlə deyə bilər ki, mənim dastamazım çoranıb, dastamazım yox imiş. Bir-bir çıxın qabağı davam edin. Lab ehtiyac olsa demir deyə də bilər. Lakin sual nədədir? Yaxşı, tutaq ki, imam çıxıb üçüncü rükətdən. Zöhrü qılır. Onda əvvəl üç rükət sayılır yoxsa yox? İmam axı dastamazsız olur. Cavabıdır ki, sayılır. Çünki imam hətta namazı bitirəndən sonra yadına düşsəydi ki, boynunda cənabət var, qüsul almayıb və ya dastamaz almayıb, imam təzdən özü gedir, dastamaz alır, qılır, amma arxadakilər qılmır. Çünki onların namazı səhihdir. Aydındır, onların namazı səhihdir. Səsli namazda necə? Səsli namazda da həmçinin. Tutaq ki, məsələn, imam birinci rükətdədir, oxudu Fatihə, surə, rükəyə getdi, rükədən qalxanda yadına düşdü və ya səcdədə yadına düşdü, durdu getdi. Aydın ayı, arxada ilə keçir qabağı, əgər başa düşdülərsə, keçir qabağı davam edir, həmən namazı. İkinci rükətdə o oxuyur səsdir. Və salam, yəni, bu belədir məsələ. Şeyhdə, şeyh qardaşın bir doğma var, qarşı çox meyillidir. Yəni, bəs şübhəli bir fikirləri var. Qardaş necə onu dəvət eləsin? Necə bu tərəfə? Yəni, çox, yəni də danışır, belə dəvət eləyir, qardaş bir yolu, yəni, hamı qulaşır. Şübhələri var. Bilirsiniz, problem buradadır ki, problem buradadır ki, yəni, çoxsu qardaşların ilmləri yoxdur. Elm necə yoxdur? Elm tələb eləməklər yoxdur. Elm var. Yəni, əgər adı Abu Bakr saytına girsiniz, orada dəstlərə elə qulaq assınız, qeydlər aparsınız diqqətlə, adam kifayət qədər məlumat alar. Amma məsələn, qardaşdan çoxsa baxmırlar. Yəni, vaxt ayırmırlar ona. Elm var. Aydındır, sadəcə oxuyan lazım. Çalışan lazım. Hətta olanı oxusalar, onlara bəsiləyər məyyən qədər. Problem budur ki, onlara da oxuyurlar. Ona görə, məsələn, o adam ki, hamını qulaq asır, görsənir ki, bu adam mənhəz məsələni bilmir. Çünki Allah-u Teala özü də buyurur ki, əgər yer üzündə çoxsuna qulaq olsun, səni azdırarlar. Hər adamı qulaq asım olmaz, elmi hər adamdan götürməzlər. Baxma lazım elmi, əgər sən sələf mənhəzindəsənsə, hə, sən ancaq sələflərdən götürməzsən. Yəni, kim ki sələfi deyilsə, bir də təhlidir və ya qarışıqdır, heç bilinmir nədir. Hələ adamlardan elm götürməzlər. O danışırlar ki, var kim ki ittiham olunub, ittiham da olunmuyub və deyilib ki, filan kəsdə mənhəcində problem var, əhl-i sünnəyə müxalifdir. Bunu eşidə-eşidə təzdən onları qulaq asırsa, o qulaq asanın özündə də problem. Sadəcə ona dua elə, bir də nəsiyyət elə, din nəsiyyətdir. Deyirsən ki, qardaş, hələ adamları qulaq asmıyor. Daha özü bilər. Daha niyə niyəsən? Çünki mümkün deyil insanın hamısın. Elə deyil ki, sən deyən kim amək səndən qəbul edəcək. Elə demək, elə deyil. Yəni, özünüz də görürsünüz ki, bu söhbət artıq 11-ci ildən bəri davam edir. 11-ci ildən. Təxminən 12 ildir. Hələm, indi də elələ var ki, deyir ki, nə problem var ki? Heç soruşsun, bilməyəcək nə söhbətdir. Problem nədədir o adamın özündə? Yəni, dünyanın məsələləri onlar maraqlanırlar. Amma dini məsələləri maraqlanmırlar.
Hansı ki dini məsələ, dünya burada qalacaq. Amma dini məsələ sən həm bərzəxində lazımdır, həm qiyamətdə lazımdır. Hətta cənnətdə, cənnətdə də mərtəbələrdir. Yəni orada da yalnız din fayda verəcək. Ona görə insanlar qəribə də halları. Dünyavi məsələlərə daha ciddi yanaşırlar, amma dini məsələlərə ciddi yanaşırlar. Dünyavi təhlükələri öyrənirlər ki, təhlükəyə düşməsinlər. Dini məsələlərdə təhlükələri öyrənmirlər ki, birdən düşə bilərlər. Hamısı var, onun nəticəsidir. Qardaş sadəcə nəsiyyət eləsin, din nəsiyyət deyil. Hani. Bir də şey, Allah səbəb etsin. Qardaş sual verir ki, yəni namaz qılmayandan ət almağın hökmləri olar mı? Məsələn, bəzi adamlar ancaq deyir ki, əti qalmasa ancaq əxirdən alsın, ancaq qardaş olsun. Başqasını, yəni qardaş olmayan almır cahildən. Bizdən bismillər deyir, deyir və s. Yox, biz bilirik ki, bizdə cahillər də bismillər deyir. Umən. Və həmsində qibləyə də çevirirlər. Bax, mənə qibləyə çevirmək şərt deyil. Əsas bismillər deməkdir. Bunu hamı bilir, o cahillər də deyir bunu. Ona görə, ümumən, alıb yiyə bilərsən, bir şey yoxdur. Və ümumiyyətlə, lazım da ölüm. Gedib qəssabı araşdırmaq, analizin, o günün analiz kağızlarını yoxlamaq, nə bilim, namaz qılır yoxsa yox, hardandır, qoyun özü hardandır. Çox dərinə gedmək lazım da ölüm, özü günüş əziyyəti salırsan. Şəriyyət, əlhəmdülillə, bizə rahatçılığı əmr edib. Elhamdülillah, şəriət gəlib bizi rahatlaşdırmaq həyatımızı, yeməyimizi, içməyimizi gəlməyib ki, çətinləşdirsin. Ona görə, qardaşlar, yəni, elhamdülillah, ümumən müsəlmandırsa əhali, o təkfirçilərə fikir verməyir. O təkfirçilər özlərindən başqa müsəlman heç kəs saymır. O təkfirçilər, o deyir, qəssab gör ki, namaz qılmır. Hətta qəssab namaz qılsa da onlar almır. Yəni, onlar burada əslində namaz qılıb-qılmamaq söhbəti gedmir. Əslində o deyil, o bəhanədir. Yəni, onlar təkfirçilər, deyir ki, ancaq biz təkfirçilər, biz xavariclər, kəsən bizim bismillənə deyilən heyvanlar ancaq halaldır. Başqası bismillə deysə də, namaz qılsa da, hər gün Kəbənin yanında olsa da, bizim fikrimizdə deyilsə, onun kəsdiyi nəcis də olmaz. Biz xavariclər misal gətirməyəm. Biz danışırıq əhlüsünə və cəmanadan. Hətta əhlüsünə və cəmanada bir rəydə namaz qılmayan kafir olmağı fikri var. Lakin tətbiq tamam başqa şeydir. Tətbiq tamam başqa şeydir. Ona görə bismillə deyək, yenə özü çətinliyə rövk salırsan. Həli. Şeyh, mənim iki dənə sualı rayonundan mələ gəldim suallar. Mənə çatdıq rayonu getdiyim qardaşlar ki, 3 gün səfər qalacaq, sonra tövbə qalacaq. Dedim, elə qayb olmam Allah'ım. Dedim, onu mən bilmirəm. Yani, eləcə səfər qalacaq. O qayda necədir? Onun hansı rəy? Bilirsiniz, səfər barədə dəqiq bir şey yoxdur sünnədə. Ona görə iştihadlar var çoxdur. Məsələn, Şeyx İbn Baz deyir ki, rahimallah, bir yana gedirsənsə, 4 gün, 3 gün yox, 4 gündən artıq qalacaqsənsə, dördüncü gündən sonra tam qılırsan. Şeyx İbn Bazdan hərə rəy var. Başqa rəylər də var alimlərdə, sələf alimlərindən danışıram. Lakin bu məsələ biraz dəlil olmadığını görə çoxsu iştihaddır. Mən Şeyxülislam rahimehullah buyurur ki, yəni getdiyin yerə baxırsan, əgər uzun müddəti getirirsən və təxmini bilirsən nə vaxt edəcəksənsə, onda yerin rahatlaşandan sonra tam qal. Amma əgər qısa müddətə gedirsənsə, səfər qıl yenə. İndi yaxşı, uzun müddətdən qısa müddət nə qədədir? O barədə də ki, bir şey yoxdur. Təxminən, yəni biz indi ufla götürək deyindik ki, zamandan, məsələn, bir aydan azdır təxminən, yenə təxmini deyirik bunu. Bir aydan azdırsa, hə, qısa müddət, bir aydan çoxdursa təxminən, artıq uzun müddət demək olar. Məsələn, gəlsən bir yana 15 gün, 20 gün qalırsansa, hətta bir sən nə vaxt qayıdacaqsan, lakin az günlər qalırsanız səfər qal. Yox, əgər ondan çox qalırsansa, bir aydan çox, iki ay, üç ay və təxmini bilirsən ki, ondan sonra qayıdacaqsan, onda yerin rahatlaşandan sonra tam qal. Və salam.
Yaxşı, bizim rayonda da evimiz var, burada da evimiz var. Ama esas çox yaşadığım yer burası da burası ayrı. Eğer rayona herden gedirsənsə, orada səfər də qıla bilərsən, lakin var belə alimlərdən fətva, Şeyx bin Bazdan, Rahim Allah'dan. Eğer məsələn iki yerdə evin varsa, məsələn rayonda da evin varsa, orada da tam qıla bilərsən. Bilərsən. Lakin orada az qalırsansə, indi o şey artıq seçim eləyə bilərsən, sən səfər qıla bilərsən. Amma var elə. Bir de şey, həmin dediğim bayağı dediğim adamdan gedirəm. Yoldan dedi ki, o müşrik, bu kafir, o müşrik, bu kafir. Müşriklər belələdi. Ancaq sözü belə oldu. Müşrik dedim, arkadaş, sən elə hamı müşrik, kafir. Sən bilirsən mi onun arxasında nələr durur? Sən o müşrik dedin adamın hər şey sənin üçün halal olur. Hətta dedim, ailəsi də sənin üçün. Allah dedi, sən nə danışdın, əsəbləşdi bura. Yox, biz o şeyə gedib çıxmırıq. Dedim, gedib çıxmıram, yox. Sən dediğin sözlə onu edirsən. Yox, bizim dediğimiz kafir deyil, o kafirdən deyil. Belə bir rəy var, belə bir qayda var. Deyəcə, başqa cür kafirlər alır. Başqa cür kafirdir. Yox, kafirdir, qıtardır. Yani. Kafir bir cür olur. Evet, kafirdirsə qıtardır da. O, Elxan, o xəstə deyirdi ki, var pis xavariz, var yaxşı xavarizdir. O xəstə də. Deyir, yaxşı xavarizdir. Yox, xavariz hansı, yox. Necə ya, yaxşı, yaxşı kafir. Kafir, ümumən kafirdir və salam. Kafir, kafirdir və salam. Deyim bir də ki, məsəl üçün, insan var, neçə ilə deyirlər olmur, gedir həkim, məsəl üçün, sünü mayəminə deyirlər olur. Bu nə dərəcədə doğrudur? 15 il, 20 il deyirlər olmur, gedir məsəl üçün, deyir ki, çıxıqdan deyirlər, klinikalar ki, sonsuzluğa... Sünü mayalanma olar. Olar. Əgər məsələn, o kişinin öz əri, qadının öz ərindən alırlarsa mənini, qadının rəhminə qoyurlarsa, eyb etməz, olar. Amma başqasının olmaz. Burada orijinə gedir. Başqasının qoysalar, zinadır. Həkim deyir ki, sənin üçün heç vaxt evlad olmayacaq. Gələr sönü müəllimin yox. Hə, əgər öz ərindən olacaqsa problem yoxdur. Amma biz bilmirik, deyir öz ərindən. Hə, deyirlərsə qutardı, indi o qaldı ki, o başqa şey ala bilir. Başqa kişinin mənisində olmaz. O zinadır. Aydındır. Səfərlə bağlı sorumuzdur. Səfərə gedəndə mən dənizdə işləyirəm 15 gün evdə qalıb 15 gün işləyirəm. Mən quru yolla hesablanmalıyam yoxsa hava yoluna? Quru yolla 80 km gedir. Amma hava yoluna daha yaxındır. Yox, sən quru yolla hesabladın. Biz indi quru yolla hesabla. Orada yer tam qılıram yoxsa orada, səfər? Orada səfərsən. 70-80 kilometrdirsə artıq müsafir sayılırsan. Hətta 15 gün qısa müddət. Hətta bilsən belə 15 gün qısa müddətdir. Ona görə səfər qal. Şeyh Bey unutdum o səfərlə bağlı. O mən dedim ki ona yarım üç vədir. Hədis də yoxsa rəvayətdir. Abdullah ibn Ömər deyir ki mən getdim Azərbaycana 6 ay yaşadım, 6 ay səfər qaldım. O doğru rəydir. İbn Ömər deyir ki gəldim Azərbaycana. 7-ci əsr. Deyir, gəldim Azərbaycana 6 ay qaldım, səfər qıldım. Çünki bilirsən nə üçün? Bilmirdi nə vaxt qayıdacaq. Nəyisə həllin gözləyirdi. Nəyisə həllin gözləyirdi. Hələ 10 ildə qalsın, səfər qılırsan. Aydındır. Niyyətində qayıtmaq. Niyyətində qayıtmaqdır və hər gün qayıtmaq istəyirsən. Nəsə səni saxlayıb, nəyisə həllin gözləyirsən. O başqadır. Və ya məsələn, gedirsən bir yanı deyirsən, mən 7 ay burada qalacağam. O başqadır. Əgər gedirsən, lakin uzun müddətdir buradasan, lakin nəyisə həllin gözləyirsən ki, bir gün sabah, bir gün sabah çıxıb gedəsən. İş də uzanır. İş də uzanır, təxminən gətirir 8 ay, 9 ay səfər qalırsan onda. Aydın dayı, necə İbn Ömərdir, gəldim Azərbaycana, 6 ay qıldım mənə, o əsər var. Onda Azərbaycan var. Onda Azərbaycan var idi, 6-cı, 7-ci əsr. Düzdür, bu boyda deyildi balaca, böyük idi. Azərbaycan ərazi dikilən yer var idi. 7-ci əsr. Bir də şey deyir, belə bir sual var. Məsələn, bəzi qarşı deyir ki, sən deyir, məsələn, qamətə qularsan, qamətçisən. O, bir səri xanım qular, Ayxancıdır. Nə, bu cahilli idi. Ya, cahilli idi bu. Siz qamətçilər, siz qamətə qularsınız. Qamətçi, yəni, onun fikrinə görə, yəni, qamətçi olmamaqdır, onda səni qularsacam. Onda kim üçün olur?
onda kimçi olacağım? Qamətçi. Yəni onda yəni kimə qulaq asdın onluqdur. Birinci qamətçi nə üçün? Qamətin yolu deyil ki. Bu alimlərin sözüdür, qamətin sözü deyil. Yəni qamətlə bağlamaq düzgün deyil bu məsələni. Hamzına qulaq asırsınız, qamətsiz. Hə, o hələ deyir də, avamdır ona görə. Avamdır. Hə, biz məsələn biz tərəfdən demirik, məsələn filan keçilər, filan keçilər. Oxşuyur Şeyh Muhammed Muhammed Abdullah Hafız. Həm də hələ. Bir də təhlidir üslubudur əslində bu. O həm də o başa düşmür ki, bu qamətin fikri deyil. Ha, ümumiyyətlə qaməti qonqura bu. Əhl-i sünnə vəl cəmaət mənhecini gedir. Yəni bizim olanla aramızdakı söhbət mənhec söhbəti deyil. Yəni başqa söhbət deyil. Sadəcə avamçılıqdır, savadsızlıqdır. Hamısı ondan irəli gəlir. Bir şey, bizim qəsəbli qardaşı təşkilçi ilə rastlaşıb. Deyir ki, bəs sən əti ardı, yenə ət söhbətidir. Deyir, bəs əti deyir, ətin məhməsi aradan makid olandır. Bir sütunaya uzunluq, Allah islahı, Allah sən hidayət versin, bəti sən hardan alsan. Deyir. Təkfir eləmədi ona görə. Yaxşı, o da yaxşı təkfir deyil, xan demişkən. Təkfir eləmə. Allah sən hidayət islahı eləsin. Zırt təkfirsiydi. Yəni, makiddan aldama görə. Allah-u Ekber. Xəstədir. Xəstədir, cahildir. Cahildir. Allah şifa versin, Allah hidayət versin. Bir de şey, o bazı kardeşler de selamun aleyküm demeler de, selam da alınlar hatta. Yani sabahın xeyir, günortan xeyir. Kardeşler olan necə rəftərləsinlər? Heç nə vermesinler onlara salam. Bəli, deyirlər. Yo, vermesinler. Sıravı kardeşler. Desə privet, deyinə privet, qaq cilaza. Bəs şu da neynəsən? Hatta bizimlə biraz şey kimi davranır, cahil kafir. Hə, hələ zeyə deyinə xıdafiz sağ. Siz salam verməyin onlara, əgər hələ desə verməyin. Aydın deyil, onlar selama layiqdə ölürlər. Və salam. Mənim qonşumda biri var. Uşaqları mənə gələn kimi, salam aleyküm, mənim necəsin? Uşaqlar verir, atası isə? Atası düz geçsin. Atası, hə, hə. Sən uşaqlara salamlarını al, amma ola atasına salam vermə. Görsəm, o özün rastlaşsam, deyilsin, uşaqların necəsin? Hey, lazım deyil, adam da ölçü. Lazım deyil. Bazı uşaqları da mənim mənə gələn kimi, salam aleyküm. O, vites öyle deyil. Qardaşı biri deyir ki, çoğması qadır, sabahın xeyir deməli, o da bu adı. Çoğmasının xeyir sabahı, çoğmasının deyil. Deməsin, lazım deyil onun samaha xeyri. Elhamdülillah. Bəs də bu qədər, Allah razı olsun. Assalamu aleyküm.